Narsisti necə tanıya bilərik? Empatiya olmaması, həddindən artıq diqqət istəyi və manipulyasiya davranışları ilə özünü göstərən narsistlik şəxsiyyət quruluşu əlaqələrdə həm emosional, həm də psixoloji sağlamlığa təhlükəlidir. Mütəxəssislərin narsizmin ən çox görülən 5 əlamətini açıqlayıb. İlk sırada diqqət və təsdiqə davamlı ehtiyac. Narsistik fərdlər başqalarının diqqətinə faktiki olaraq aludə olurlar. Söhbətlərdə davamlı olaraq özləri haqqında danışmağa, uğurlarını şişirtməyə və tərif gözləməyə ilə hərəkət etməyə meyillidirlər. İkinci qırmızı xətt empatiyanın yoxluğudur. Narsistik insanlar başqalarının hisslərini anlamaqda və onlara əhəmiyyət verməkdə çətinlik çəkir. Bu onların emosional soyuqluq nümayiş etdirməsinə və başqalarının ağrısını alçalmasına səbəb ola bilər. Üçüncü xüsusiyyət münasibətləri istismar aləti kimi görməkdir. Narsistik insanlar münasibətlərdə öz maraqlarını üstün tutur. Onlar emosional, maddi və ya sosial cəhətdən faydalanmaq, etibarınızı qazanmaq və sonra sizdən istifadə etmək üçün əlaqə yaradır. Tənqidə dözülməz həssaslıq psixoloqların vurğuladığı dördüncü keyfiyyətdir. Həddindən artıq özünə inamlı görünmələrinə baxmayaraq narsistik insanlar tənqidə qarşı son dərəcə həssasdırlar. Ən kiçik bir mənfi şərh belə müdafiə reaksiyalarına və ya passiv-aqressiv davranışlarına səbəb ola bilər. Sonuncu diqqət edilməli davranış isə kindar və daimi haqlı olmaq xarakteridir. Narsistik insanlar özlərini başqalarından üstün görməyə meyillidir. Onlar hər zaman haqlı olduqlarını düşünür. Başqalarını rahatlıqla aşağılaya bilirlər. İstənilən mübahisə bitdikdən uzun müddət sonra da deyilənləri unutmur və qisas üçün məqam güdürlər. Psixoloji dayanıqlılığı qorumaq və sağlam münasibətlər qurmağın yolu narsistik davranışı erkən tanımaqdır. Bir insanda bu 5 əlamətdən birindən çoxunu müşahidə edirsinizsə, münasibətlərinizi yenidən qiymətləndirmək və sərhədlərinizi qorumaq həm emosional, həm də psixi sağlamlığınız üçün çox vacibdir.